Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dədir. Bəli, Bayram Nurlu Türkiyədədir. Bayram Nurlu bilirsiniz də kim saxlayır? Zavid Qurbanovun oğlu Şəmşir Qurbanov. Bilirsiniz ki, Şəmşir e, Türkiyə e, səfirliyində alçaq bir vəzifədə çalışır və indi də Bayram Nurluya Türkiyədə maya buraxır. Belə deyək. Azərbaycan xalqının pullarını göyə sovurur. Hansısısa 100 nəğə. Nəyə görə 100 nəğə ah? deyirəm? Bir var ki, bu həqiqətən bir e, belə deyim də, cinsi azlıq ola, bu qəbul edərdik. Yəni özümüz də Avropada yaşayacağıq. Yəni bunu qəbul edərdik ki, bu cinsi azlıqdır. Allah Taala bunu belə incə yaradıb. Amma bir də var ki, bu pul müqabilində, yəni cinsi əlaqəyə girir kişilərlə. Həqiqətən də çox utancvericidir. Və bir məmurun evladı həm Cavid Qurbanov bunun işinə baxıb, həm də indi oğlu mənim işinə baxır. Azərbaycan xalqı yaman günə qalıb. Həqiqətən də bu bayram nurlu kimləri əfra buraxıllar və Azərbaycan xalqının gənc yeni nəsil bayram nurluya baxıb bayram nurlu kimi olmaq istəyir. Bu düzdür. Hamsına aid deyil, amma içərilərində ona simpatiyası olanlar var. Bu Azərbaycan xalqının gələcəyinin sual altında olması deməkdir. Biz nəyə görə Allah qəni qəlin rəhmət eləsin, Mübariz Məsumova, Polad Həşimova baxıb yeni-yeni igidlər böyüdmürük. Ancaq bu petqaları televiziyada nu məşələttirlər, reklam elətdirlər. Ona görə də bu videonu çəkməkdə məqsədim odur ki, əziz valideynlər, evladlarınızı bax belənsinə üzdlən iraqlardan qoruyun və televiziyada bunu göstərəndə izləməsinlər. Belənsinlərdən nə qədər uzaq olsanız, bir o qədər də evladınız sağlamat böyəyər. Hər birinizə təşəkkür edirəm.